Cəmi 66 manat ödəməklə həm kabab seti yeyirsən, həm də canlı musiqi və şou proqram zamanı bolluca əylənirsən. Şəhər mənzərəli və belə estetik məkanlarda setlərin olması ayrıca ürəyimcə olur. Gəlin sizə setin tərkibinə nələr daxildir, onları da deyim. Urfa, yarpaq ciyər, Ali Nazik kababı, toyuq qanadı, fındıq lahmacun, içli köftə, hər şey setin tərkibində yer alıb. 6 növ türk məzəsi, amma balaca porsiyada deyil, kifayət qədər iri porsiyada, həmçinin 2 növ salat da var. Videoda 4 nəfərlik set sifariş edilib, bir nəfər üçün qiymət 66 manatdır. Burada içkilərdən 2 müxtəlif növ limonad daxil idi və çox ləzzətli idi. Ayrıca olaraq bu setin spirtli içki olan versiyası da mövcuddur ki, orada da adam başı əlavə 10 manat ödəməklə sifariş etmək mümkündür. Spirtli içki olaraq isə ağ şərab, qırmızı şərab və yaxud da ki rakı seçə bilərsiniz. Qeyd edim ki, şou proqram zamanı rahatlıqla rəqs eləmək mümkündür. Məkan Bayılda Mangal Steakhouse-un 4-cü mərtəbəsində yerləşən ocaqbaşı manqal restoranıdır. İnteryeri çox qəşəngdir, gözəl şəkillər çəkdirmək də mümkündür. Videonu bəyənib fikirlərinizi bizimlə də bölüşməyi unutmayın.